Sadece gördüm ki üstüme geldiler. Mən onlara dedim, izahata da yazmışam ki, mənə təhlükə törədirsiniz. Təhlükə törədirsiniz, çəkinin geri. Orada dəfələrlə görsənir ki, videoda mən deyirəm ki, mən sizlə gələcəm bitirib. Aksiyamı bitirməyə imkan verin, mən gələrəm. Meqafondakı bu qoyduğum musiqi səsləri bitəcək. Mən son sözümü deyirəm və sizlə normal şəkildə gedirəm. Mən onsuz da çıxanda bilirdim ki, axırda sizlə getməli olacaq. Sadəcə onlar orada hoqqa çıxartmalıdırlar, şov göstərməlidirlər, hüquqi zorakı edirlər. Nəsə iş görürlər. Ona görə üstümə gəlirlər. Mən düzdür. Dedim ki, yəni sizin üstümə gəlməyiniz mənim üçün təhlükədir. Həm özünüz üçün, həm mənim üçün təhlükədir. Mən özümü intihar eləyəcəm. Mən niyə intihar eləməliyəm ki, yəni ki mən kimlərsə onların qabağında intihar eləyim. Nəyə görə intihar eləməliyəm? Mən intihar eləmək üçün çıxmamışam ora. Ayağını atlamışdın. Hə, ayağımı aşırmışdım. Sən ayağımı sadəcə aşırdım ki, yəni onların yaxınlaşması mümkün deyil qarşısını alım. Çünki mən aksiyamı tam olaraq bitirmək istəyirdim. Aksiyamı tam olaraq bitirmək istəyirdim. Ona görə də həmin müddətə qədər yaxınlaşmasınlar mənə istəyirdim. Ona görə də mən bir qədər yəni ki, xəbərdarlıq məqsədi ilə elədim bunu. Yoxsa yəni mənim intihar filan məqsədim yox idi təbii ki. Sizi saxlayanda fiziki zorakılıq baş verdi? Saxlayanda, hə, saxlayanda müəyyən qədər fiziki zorakılıq oldu, kiçik xəsarət aldım. Belə başqa yox amma. Damda saxlayanda. Məhkəməyə gedəcəyini dedin, amma məhkəmənin qərarı ilə asılı olaraq nə düşünürsən, buna qarşı çıxacaqsan mı? Məhkəmənin qərarı bilmirəm, 510-cu maddədir, inzibati işdir. Nə qərar verəcək, o özləri bilərlər, öz işləridir, nə qərar verirlər, versinlər. Yəni, hələyi buraxıblar mənə, hələyi evdə. Plan nədir, nəyə görə buraxdılar, məqsəd nədir, bilmirəm. İstənilən də buraxsalar da, buraxmasalar da mənim üçün heç bir əhəmiyyət yoxdur. Yəni, həbs mənim üçün, yəni ki, artıq əhəmiyyət kəsb etmirdi. Mənim həbslə itirəcək heç nəyim yoxdur. Onların məni həbs etmək, nə verəcək onlara, bilmirəm, özləri bilərlər, düşünsünlər. Mən onların yerinə olsaydım, məsəl üçün, onların məqsədlərindən çıxış eləsəydim, mən tutmazdım, məni tutmazdım, özlə həbs eləməzdim. Həbs eləyəcələr eləsinlər, fərq yoxdur. Məhkəmə olacaq, gedəcəm, məhkəmədən yayınası deyiləm. Nə tələb eləyirlər, gedəcəm məhkəməyə, nə qərar verəcəklər, ondan sonrasına baxarıq, nə eləyəcəm, nə eləməyəcəm, ondan sonrasına baxarıq, qərara baxarıq. Məhkəmənin vaxtını deyiblər? Məhkəmənin vaxtını deyiblər, bu gün olmalı idi, amma mənim buraxdılar, məhkəmənin vaxtı hələ deyilmiyib. Səni yuxudan oyadanda, yəni nə dedilər sənə bugün səhər? Polis idarəsində. Bilmirəm, əslində əməkdaşlar heç nə demədilər. Dedilər, gedək ayaqqabı geyin, kəmərini tax. Getdim ayaqqabımı geyindim, mən yüzümü yudum biraz. Sonra bölmə rəisi çağırdı ki, o idarəyə gəlmişdi. Ki, bəs mənə rəhbərlikdən zəng vurdular ki, buraxın, get dinəndə, indi sakit ol. Bəs dinən, eləmə belə. Başqa sal aşağıda, nə istəyirsən, bizdən nə istəyirsən, nəyə verirsən. Məhkəmədə olardı, məhkəməyə gedəsən, məhkəmədə bir şey problem. Siz bilən məsələtdir, bunu siz qərar verirsiniz, nə qərar veririz, mən də geyirəm. Yəni, hər hansı bir təhdid, hər hansı bir... Dünən çünki profilaktik işləri, profilaktik söhbətlər aparırıq, dedilər. Həmin vaxt sənlə nə danışdılar, Nizamir Ayan, polis idarəsində? Heç orada ya, bu klişe söhbətlər də, rutin profilaktik söhbətlərdir. Niyə belə edirsən, nə istəyirsən, bəs də işimizin yoxdur mu və s. və yaxır. Bəs aldığın xəsarətlərlə bağlı şikayət eləmək fikrin var mı? Xəsarətlə bağlı qeyd eləmişəm orada protokolda yazanda. Yüngül xəsarətlərdir, yəni ağır bir şey yoxdur. Saxlanılan vaxt baş verdi. Saxlanılan, yəni maşında yoxsa binadan? Damda saxlanılan da oldu. Çünki oradan zorakı şəkildə salırdılar aşağı. Halbuki mən dedim ki, gələcəm normal şəkildə. Orada oldu. Bir dəfə, zərbə bir dəfə mənə vurdular. Ona da yəni, ağır bir zərbə deyildi. Amma sadəcə bilmirəm, harasa ayağım və belim sürtülüb yüngül vəri xəsarət olub. Yəni bölmədə filan olmayıb belə şey. Yəni yalan demir. Bəs telefonunuz necə, qırıldı mı? Telefonu mən, hə, telefonu əslində mən fikrim yox idi, şey eləyim. Sadəcə onlayn idim, canlı yayımda idim. Həmin vaxt üstümə cumdular deyə orada bu polis. Ona görə mən artıq hesab şey olmasın deyə, yəni ki, götürməsinlər deyə mən məcbur idim atam. Sözünüzü bilmirəm, elə bildim dama düşdü, çünki macal tapmadım doğru şəkildə atmağa. Elə bildim, daha özüm atdım. Elə bilin, dama düşdü, amma sən demə sonra mən bölmədə göstərirlər ki, qısınmışdı telefonum. Göstərirlər ki, bu sənəkidir, hə, onda bildim ki, mən atmışam, yəni istədiyim kimi atmışam, yəni düşüb, şeyə, küçüyə düşüb. Səhv eləmirəmsə, dünən çantanı da apardılar. Hə, mən orada itirdiyim eynəyimdir, çantamdır, bir də telefonda gözüm atmışam.
Megafon qaytardılar mı? Megafonu da bəli, götürdülər, hə. Aparıblar onu. Amma qaytarmayıblar. Yox, nə megafonu, nəyi qaytarmayıblar. Çantam da qaytarmayıblar. Dünən o hadisə ki baş verəndə səni saxladılar. Həmin vaxt keçib bir məsələr var idi danışaq. Çünki çoxları sosial şəbəkələrdə qorxduq, duyaz düşər deyə narahatlıq yaşadı dünən. Yəni, sənin keçirdiyin istəyir nə idi? Mən nə heç keçirəcəm. Yəni, mən istənilərlə çıxmışdım ora, bilirdim ki, axırı belə olacaq, gedəcəm polislərlə. Nəticəsə nə idi, səhə hazırlıqlı idim, çıxmışdım ora. Məndə heç bir qorxu filan yox idi, sadəcə olaraq mən minimum edəcəyim bu şeyi başa çatdırmaq istəyirdim. Sizin istəyiniz o idi ki, yəni insanlar şiddətə... Susmasınlar, bəli, reaksiya versinlər. Çünki dözülməz bir şeydir. Mən dözmədim buna, görürəm çox adam sarsılıb və bu sarsıntının qabağında mən statusum buna ən az belə şəkildə səsimi çıxartmaqdır. Bu böyük bir şey deyil mənim üçün, əlimdən gələn hərlik buydu. Siz polis bölməsində olanda həmin əməliyyatla bağlı bir söhbətlər oldu mu o zorakılıqlarına bağlı? Yox, sadəcə bölmədə bir zorakılıq olmadı. Yox, yəni sizin etirazınızın səbəb haqqında. Ha, başa düşdüm, hə. Hə, təbii ki, orada bir qism deyirdi ki, başa düşmədim, bizə zibil atıblar. Bir neçə nəfər, orada belə deyirdi, yaxşı polis, biz polis onu gedir, bilir, mənlik deyil, mən nə inə bilərəm ki, digərlər deyir ki, eləyiblər cəmaat, polisə zibil atır da, belə olmalıdır. Mənim, atır, yaxşı yer atır, yəni ki, görün siz nə ilə məşğulsunuz, nə inirsiniz, atacaq da zibil. Atıb, yaxşı, tutaq ki, xəta eləyib, gedib döyüb qapısını, insanları çağıra bilərsiniz bölməyə ki, gəl gedək, sən mənimlə zibil atmışsan. Amma göstərdiyi biz sanki avtoritar rejimin, belə deyək, biz buyuq deməyə çalışırsınız, o şəkildə rəftar edirsiniz. Əlbəttə ki, buna qarşı da səsini çıxartmayan, mən səsimi çıxartmayan bilmənəm mən aslında. Təbii haqq qazandıracaqlar, bir-birinə deyəsə deyirlər ki, filan kəsdər səhv edib, biz elə mənə şəkildə səhv edirsiniz. Bəs bu, Qiyas özünü atmaq istəyəndə polis onu xilas edir əslində, deyənlərə sözünü yaxar. Xeyr, mən atmaq istəmirdim özümü. Mən sadəcə xəbərdarlıq eləyirdim ki, mən yıxıla bilərəm buradan, çünki binanın, çünki onlar ajitaj yaradırdılar, gərginlik yaradırdılar. Mənim dediyim halda ki, siz bax, mən necə intihar eləyərəm ki, mən deyirəm ki, çəkinin kənara, bir qədər sonra mən gələcəm, bitirirəm və salam, gələcəm sizdən hara istəyirsiniz. Necə belə də ata bilərəm özümü? Yəni ki, sadəcə ayağıma, laf kənardaydım, ayağım kənarındaydı binanın. Onlar elə görüntü vermək üçün ki, güya vətəndaş özünü atırdı, biz xilas elədik və s. və s. Yəni, mənasız söhbətlərdir, mənim özümə atmaqla bağlı, mən belə deyək də, mən aciz deyiləm ki, özümü intihar edeyim. Onlar öldürə bilərlər, necəsə, haradasa, nə baxsa bilməm, amma mən onların özümü öldürəsi deyiləm, yox. Məqsədim bu deyil, təbii ki. Bu, onların öz uydurmasıdır ki, hən güya vətəndaş intihar eləmək istəyirdi. İntihar eləmək istəyən adam demir ki, çəkilin kənara, bir qədər sonra mən gələcəm, gedəcək işçisinə. Mən bu sözü demişəm. Maddənin dəyişdiriləcəyi, düşünürsən, dəyişdirilə biləcəyini? Bilmirəm, 5-10-cu maddədir, inzibati xıltadır. Belə deyək, dəyişdirirlər, özləri bilərlər, dəyişdirsinlər də. Mən, bizim ona bir əlimiz çatmıq. Nə dəyişdirəcələr, nə inəcələr, hamının göz qarşısında olub hər şey. Həyəlik buraxıblar, məhkəməyə çağıracaqlar gedəcəm. Dəyişdirirlər, cinayət işi açırlar, nə bilim, nə inirlər, özləri bilərlər. Mənim çox fərqi yoxdur, yəni çox da əhəmiyyət kəsb etmək istəsə də indi eləyə bilərlər. Nə istəyirlər, eləsinlər, buyursunlar, mənim fərq etmək. Buraxılmağınla bağlı əvvəlcədən vəkilə də məlumat verilməmişdir. Yox, verilməyirlər. Elə səhər-səhər çağırdılar, dedilər ki, sən bizi danışdıq rəhbərliyindən, dedilər ki, buraxın. Get, məhkəmə gedərsən, məsələn.